Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Deməli, son bölüm yəqin ki xatırlayırsınızsa, biz yeni yerə... Necə bayaqsa dayana biləm amıq? Uğraş dayaqsa dayan... Yox, keçdi. Meymun balaları haradadır bəs? Xatırlamıram heç nəyi. Balaların qalanları haradadır, ala? Deyəm, mən tək hamı elədim. Hə, yadıma düşdü. Biz axı köç elədik. Sonra nəsil dəyişdik. Nəsil dəyişəndən sonra balaların sayını artırmadıq. Prosta 2 dənə bala oldu, və səo. Hə, səo, gedək Mokoko, bilək. Mokoko da. Mokoko, hanı yataq? Hə, deməli, nəslimizin sayını artırdıqdan sonra, bu nədir burada? Təzə temadır bu da. Hə. Nəslimizin sayını artırdıqdan sonra rahat şəkildə əylənə bilərik. Bu nədir belə? O, bu nədir? Hörümçək yumurtası. Hörümçək yumurtası deyil, hə? Hə, yox, yumurta deyil. İçində həşərat var. Və gedilər hamısı yeməyə bax. Oh, oh. Bir dənə siz o sumkaya baxın. Gəl amıq, gəl. Nə oldu? Diyan, nə baş verdi? Çöpüm orada qaldı, ala. Çöpüm orada qaldı. Yox, çöpüm. Bilə, kaşlok bizi döydü. Qoydan kaşlok geçsin, çöpümü götürüm. Oy, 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 kaşlok bu tərəfə döndü, hə? Araşdır görüm, bu nədir? Bu təzə şeydir bu da. O, armud. Aa, armud nədir? Ala, çey. Xurma. Oy bilə, oy bilə, arılar gidi, ala, ala, prosta baxıram, uğraşdı baxıram prosta. Prosta baxıram, amıq. Yaxşı, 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 yaxşı. Uy bilə, bu nədir, ala? Bu yekə ağaca, bilə, dilim dolaşdı. Yekə ağaca bağım bir dənə. Bilən buna baxın. Oh, göbələk. Ye geçsin. Və əlbəttə ki, qarın ağrısına çıxdım. Yoxdur, yapışma, bıraxma, bilək, göbələyə bıraq. Deyəcəkdim ki, gəlin bu gözəl mənzərəyə baxaq. Qarın ağrısına çıxmışam deyə heç nə görmür. Ədə, bax, meymunun götündən niyə başlayır video? Bax, meymunun götünü niyə inirəm videoda? Ata ağac. Ata ağac. Qəşək, qəşək. Yo, bələ! Təbrik edin, ikinci meymunu öldürdük. Əslində bizə sərf elədi öldürmə, bilsiniz niyə? Çünki mənə elə qaqraz bura lazım idi. Təkamül eləmək istəyirəm. Bəli, mənə düz eşitdiniz, təkamül eləmək istəyirəm. Nəhayət təkamül eləmək vaxtı gəlib çatdı, bəli. Təkamül eləmək üçün uzanırsan, başın qoyub yatırsan. Təbii ki, başın qoyub yatmırsan, əslində bu da 2 dənə nöqtə saxlaya bilərəm, lazım deyil. Təkamül eləmək nəsil dəyişməkdən fərqlidir. Niyə? Nəsil dəyişən vaxtı qoca meymunlar yaş daşır, ölür. Cavan meymunlar, balacalar böyüyür. Və 3 dənə ölüm var. Hə, biri standart ölümdür, ikisini biz öldürmüşük. Hə, qəşək, qəşək. Balaca meymunlar böyüyür, qoca meymunlar ölür. Məkan dəyişikliyi ola bilir. Ən əsası isə bəzi mutasiya olmuş nöqtələr açılır. Və təklif edirəm ki, hal-hazırda 10 milyon ildə, təxmini 10 milyon il gerdəyik.
Təklif edirəm ki, təkamül eləyək. Və başladı təkamül. Deməli, təkamül prosesi nədən ibarətdir? Yəni, nədən asılıdır? Bütün bu oyun ərzində nələr öyrənmiş isə bizə irəliyə, məsəlçün, görsünüz, 24664 il əlavə olundu mənə. Bir növ XP xalı kimi də, yəni experience xalı kimi mənə bunlar hamısı əlavə olunur, toplanır. Sonda da neçə il qavağa düşdümsə onu göstərir və heçsə bir yarım saat burada belə oturub bunları gözləyəcəyik ki, tamamlansın. Deməli, indiyənə kimi 29 dənə tapşırığı yerinə yetirdim. 87500 il öz vaxtımdan irəlidəyəm. Uf, mən nəymişəm, hə? 810.000 il isə təkamül elədik. Nəticədə 897.000 il təkamül elədik. 3 ölüm, 75.000 çıxdı. Neçə doğuş? 18 doğuş, 9. 90.000 əlavə olundu. Və heç nə, 900.000 il təkamül elədim. Oh, yeni növ meymunlara keçdik. Sahelanthropus tichinides, Tumay. Deyir ki, sənin zamanda sənin topladığın ilə uyğun irəli atdıq. Aha, zor. Kayf. Bomba kimi. Uy, bülə. Su, yerindədir hər şey. Hər şey yerində, hər şey zor. Hər şey yerində, hər şey zor da, bilət, mənim evim deyil axı bura. Mənim evim deyil bura. Bura mənim evim deyil. Nədə bu? Nə tapdın, amıq orada? Mənə bax, arxa yıxılar üstə dayanıq uğraş. Mənə bax, enerji hiss eləyirəm. Of, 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 ağlım artır. Of, bax, ox. Kayf. Arxa yıxılar üstə gəzmək yaxşıdır, bax belə. Xeyli enerji verir. Gümrah saxlayır məni. Yaxşı, bir dənə deyəm, yataq otağı hanı ki, mən bir dənə təkamülün vəziyyətinə baxım. O tərəfdə bir ədəd meteorit görürəm. Bir dənə amma gözdə, bir dənə gözdə. O tərəfdə nəsə yanır. Aha, qəşək. Qapalı olan... Uy bilə, nə oldu ha? Uy bilə. Qapalı olan neyronlar açıldı. Getdi. O tərəfdə tüstü var. Mən tüstüyə tərəf getmək istəyirəm. Gözdə görürəm. Xatırla oranı, getdik. Getdik, bilət, getdik. Piş. Təzə meyvə tapdım, uğraşdı. Armud. Armud damıq bu. Yoxsa balqabaq. Valla bilmirəm nədir, amma çox dadlı görünür, ürəyim istədi. Aha. Ooo, son moment, ha ha ha, o qıraş bir şeydən qaçdım, ha ha. İlan görürəm qabaqda, ilana yedizdirə bilərəm, görəsəm bir şey. Mən uzaqda meteorit daşının izlərini görürəm, izlərini deyəndə tüstüsünü. Ona görə də mən gedirəm meteorit yığmağa. Soruşsanız, niyə meteorit bu oyunda çox önəmli şeylərdən biridir? Və mən nəsə hiss eləyirəm ki, o meteorit xanada bizdə yaxşı, o tərəflərdə yaxşı olmayacaq. Çünki belə balaca adalarda həmişə cındır-cındır heyvanlar olur. Məsələn, Krokodil adası var idi, yadımdadır, Krokodil adası. Və orada nəsə görürəm tərpənən. Aha, bu da deyən Krokodil adasıdır. Bu nədir belə? Aha, naməlum. Ay sənin. Bu cındırı mən nətər görmədim. Gəl amıq, gəl.
Nat. Ne oldu la? Ay bile. Krokodil kardeş sağ olsun. Uy bile ayağını kopardı. Aha qəşək. Qəşək. Çıbığımı itirdim. Qabanımı itirdim. Krokodillər gəldi və bla krokodillər gəldi bla. Dünya aləm vecinə olmayacaq elə bunun. Qəşək, indi də şüyürəm.